Hər gün Bakı metrosundan 10 minlərlə vətəndaş istifadə edir. Bəs sərnişinlər göstərilən xidmətdən razıdırlar mı? Basabas olur, sıxlıq olur. Ən böyük problemdir. Hansı saatlarda olur? Ən çox axşam işdən çıxan vaxtlar, saat 6-7 radələrində bir. İndi biz cavanıq, indi elə adam var məsəl üçün yaşlı nəsildir də, yəni girib çıxa bilmir. Məsəl üçün çıxmaq istəyirsən, o qədər sıxlıqdır ki, nə çıxa bilmirsən, səni də basıb salırlar içəri. Sıxlıq çox olur. Səhər-səhər adətən daha çox olur. Onu deyə bilərəm ki, hər şey qaydasındadır. Hər şeyə riayət olmaq. Çox mükəmməldir hər şey. Məktəbdən çıxan vaxtı uşaqlardır, tələbələrdir, işdən çıxanlar sıxlıq olur. Mağaradan qalxsa yaxşı olar. Sizcə metronun ən böyük problemi nədir? Məncə qatarların intervalı, qatarlar arasındakı məsafə, vaxt intervalı. Bunlar məncə. Gec gəlir qatarlar, yəni necə? Daha tez gəlsə belə sıxlıq olmaz. İş vaxtı daim sıxlıq yaşanır. Yəni bundan başqası yox. Tələbələr gecə saatlarında belə deyim, çox sıxlıq olur da. Nəfəs almaq mümkün deyil. Adam çox olur, minmək olmaz. Yəni, buyur, problem var. Sıxlıq var da, sıxlıq həmişə var. Sıxlıq həmişə olur. Bu çəspikdə dəhşət sıxlıq. İndi biraz adam azdır. Ancaq o sıxlıq o ki, olur cəmaət çıxır. Həm o çıxış pləkan eskalatorlar azdır çıxışa. Həm də ki basabas olur da. İndi baxırsan yenə də. Görürsən məsə görür bax 3 15 belə. Yəni heç olmasa 2 dəqiqədən bir, 1 dəqiqədən bir işləməlidir.